Müttəfiqlik haqqında imzalanmış Şuşa bəyannaməsi Azərbaycan-Türkiyə əlaqələrini ən yüksək zirvəyə qaldırır. Bunu Prezident İlham Əliyev Şuşada mətbuata bəyanat zamanı deyib. Əziz qardaşım Azərbaycanda dəfələrlə olub, ancaq ilk dəfə Qarabağ torpağında Şuşada biz bir yerdəyik. Bu səfərin tarixi əhəmiyyəti var. Çünki bugün imzalanmış birgə bəyannamə, müttəfiqlik haqqında bəyannamə əlaqələrimizi, ilişkilərimizi ən yüksək zirvəyə qaldırır. Bəyannamənin adı müttəfiqlik haqqında bəyannamədir və bu ad özü-özlüyündə hər şeyi göstərir, hər şeyi deyir. Biz bugün yeni, keyfiyyətcə yeni əlaqələr qurmuşuq və bu bəyannamədə göstərilən bütün müddəalar bizim gələcək işbirliyimizin təminatçısıdır.